Cədvələ əsasən bölünəni tapın. Bölünən 12K üstə gəl 7. Bölən, deməli, bölünən bərabərdir. Bölən vurulan tamam qismət, üstünə də qalıq gəlməliyik. Yəni 3K çıxılsın 1, vurulsun 5, üstə gəlilsin K. Sadələşdirək ifadəmizi. 12K üstə gəl 7 bərabərdir. 15K çıxılsın 5, üstə gəlsin K. 12K üstə gəl 7 bərabərdir. 15K ilə K-nı toplasaq 16K çıxılsın 5. Deməli 5-i sola, 12K-nı sağ tərəfə keçirdək. 7 üstə gəlsin 5 bərabərdir. 16K çıxılsın 12K. 12 bərabərdir 4K-ya. K da bərabərdir 3. Bizdən cədvələ əsasən bölünəni istəyir. Bölünənimiz 12K üstə gəl 7 idi. Yəni 12 vurulsun 3 üstə gəl 7. Deyilir 36-nın üstünə 7 gəlsək 43.